Selam hürmetli dinleyiciler. Bugün bir dersimizde sizinle keçirik əsas vəsaitlərin verilməsi, yəni əsas vəsaiti satma. Sənədlər, əsas vəsait, əsas vəsaitin verilməsi. Bizə belə bir pəncərə açıldı. Tarixi yazırıq, hansı tarixdir? Tutalım, martın 18-i götürək. Bir tərəfdən satış və yaxud da pay vermək, yəni əvəzsiz verilməsi seçə bildik. Və yaxud da investisiya qoyuluşu. İndi bu bir satış. Əsas vəsaiti satış burdan hansılardır, işlənmişlərdir. Duralım, maşının təzələrin biz alıb gətirdiyimizi, hələ istifadəyə verilmədiyimizi, yəni 08-i. Burdan satmırıq. Biz burdan işlənmişdən satırıq. Burdan seçirəm hansı vəsaiti nəqliyyat vasitəsi. Sanatanı biz siyahıdan aksenti siyahıdan çıxarmışıq. Sanatı qalıb. Sanatan işlədirik. Biz indi onu satmaq istəyirik. Bağlama. Ha, iki dəfə vururam üstünə. Bir tərəfdə balans dəyəri olur. Burada amortizasiya hesablanır. Saxla. Göstər. Saxla, göstər. İndi düşdü. Bayaq düşməmişdi. Qiyməti düşdü. Burada yenə birin yazırıqsa birin seçirik. Birinin qiyməti və amortizasiyanı göstərdi. O bir dənəsi biz istifadə eləmişik. 10.000 almışıq. 416 manat köhnəli bu qədər vaxta kimi. Burada aşağıda satış qiymətidir. Bunu tutalım ki, biz neçəyə satalım? Satıb 9500-ə. Enter vururam. Əlavə dəyər vergisi hesablayır bizə. Əgər əlavə dəyər vergisi sizdirsə, sizin satışınız. Onda buradan bunu seçirik. Yəni, o bizim satacağımız adam əlavə dəyər vergisini azaltdı. Ola bilə hər hansı bir firmaya satar və yaxud da. Amma beləm ki, biz satsaq, əlavə dəyər vergisi tutmalıyıq. Çünki biz verməliyik. Sonra. Cəmi bir yerdə 11.210 manat edib. Biz burada alanı yazmalıyıq. Vururam. Adı çıxır, 62-ni seçirəm, alıcı. Talım qartal, məcburdur burada hər hansı bir firmalar olsun. Yəni, hər hansı bir vətəndaşa da satmaqlar. Və yaxud da qonşuva satırsan, və yaxud hər hansı bir insana. İndi mən burada adını əlavə edə biləz. İndi biz burada qartalı mən seçirəm, əsas müqavilə. Və saxla, sonra provisti dokument. Sənəd düşdü, quş işarəsi vuruldu. Açıb baxırıq, görür, düzdü. Provodkasına baxırıq. Və 76 hesablayıb. Qartalı. Bir də sizə deyim ki, qeyri-maddi aktivlərin də silinməsi fikir verin, eyni qaydadadır. Qeyri-maddi aktivlərin satışı bunlar da eyni qaydadadır. Ona görə bunun üçün ayrıca mən dərs eləmirəm, hamısı olduğu kimidir.